İnvestisiya proqramına uyğun olaraq ayrılmış vəsait hesabına cari ildə Qaradağ rayonunun Körgöz, Ələt və Lökbatan qəsəbələrində ümumi uzunluğu 6,5 km olan küçə və yolların təmiri və tikintisi nəzərdə tutulur. Artıq Körgöz qəsəbəsində hər birinin uzunluğu 500 metr olan 25-ci və 29-cu Körgöz küçələrini, həmçinin uzunluğu 300 metr olan 30-cu Körgöz küçəsinin yenidən qurulması istiqamətində işlərin bir hissəsi yerinə yetirilib. Aparılan təmir tikinti işləri çərçivəsində küçələr boyu zəruri olan yerlərdə deformasiyaya uğramış yararsız qrunt qazılıb çıxarılır. Əks doluq işləri aparılmaqla kipləşdirmə işləri görülür. Yol əsası hazır olan hissələrə inşaat norma və qaydalarına uyğun olaraq küçələrə yeni asfalt beton örtüyünün döşənməsi işlərinə başlanılıb. Qeyd olunan ərazilərdə təmir işlərinin həcmi ilkin olaraq cari ilin investisiya proqramı çərçivəsində ayrılmış vəsait hesabına aparılır. Təbii ki, növbəti mərhələlərdə sərəncam və investisiya proqramına uyğun olaraq Qaradağ rayonu üzrə təmirə ehtiyacı olan digər ərazilərdə də yenidən qurma işlərinin aparılması nəzərdə tutulur. Məlumat üçün onu da bildirim ki, Prezident İlham Əliyevin sərəncam və tapşırıqları əsasında agentliyimiz tərəfindən 2019-2020-ci illərdə Qaradağ rayonunun qəsəbələrini əhatə edən ümumi uzunluğu 27 kilometr olan 30-a yaxın küçə və yolda asfalt beton örtüyü döşənib. Təmir aparılan və nəzərdə tutulan küçələr Qaradağ rayonunda vətəndaşların əsas istifadə etdiyi yollar olduğu üçün təmir bərpa işlərinin aparılması gediş-gəlişin rahatlaşmasına, sərnişin daşımanın daha da asanlaşmasına gətirib çıxarır.